Hər vaxtınız xeyir olsun, Vəfa xanım. Siz bələdiyyə üzvü olaraq bu günləri Azərbaycan Daxili İşlər Nazirliyinin qarşısında aksiya keçirdiniz. Ümumiyyətlə, bu aksiyanın keçirməsində məqsədiniz nə idi? Hər vaxtınız xeyir olsun. Mən bu günləri keçirdiyim aksiyanın məqsədi kənd sakinlərinin bələdiyyə sədrindən olan şikayətlərə, etirazlara, aidiyyəti orqanların diqqətini cəlb etmək, eyni zamanda mənim şəkillərimin kənd ərazisinə yayılması, güya ki, məni biabır eləmək istəyir, buna qanuni yolla və baxılmasını və cəzalandırılmasını tələb etmək istəyir. Vəfa xanım, siz həm də yəni kənd bələdiyyəsinin sədrinin rüşvət almaqda ittiham edirsiniz. Ümumiyyətlə, əlinizdə belə bir faktlar varmı? Çox təəssüf ki, bizim sənədlərə çıxışımız, yəni sənədlər yoxdur bizim əlimizdə. Amma kənd insanlarının və bizim müşahidələrimiz, kənddə yaşayırıq, hər kəs bir-birini tanıyır. Kənddə olan hadisələrin hamısını bilirik, o insanları tanıyırıq. 500 hektar, 700 hektar əraziləri əkən insanları tanıyırıq. İnsanların pulla, məsəl üçün, su anbarının həyətini pulla 8000 manata bir başqa sakinə satıb. Bu su anbar isə bələdiyyənin tərkibində də deyilir və bu ərazini satmaq olmaz. Amma bu ərazi başqa bir sakinə satılır 8000 manata. Bununla bağlı sakinlər aksiya ediblər. Orada 10 dənə insan olmayıb, orada daha çox insan olub. Bir dəfə də aksiya olub, orada da bir hardasa 50 nəfər olub. Hətta kənd icra nümayəndəsi də orada iştirak edib. Və bunlara hamısına etiraz olaraq biz bu şikayətləri, rüşvətxorluğu, qeyri-qanuni əməllərin araşdırılmasını istəyirik. Ümumiyyətlə, siz özünüz həmin kənd bələdiyyəsinin sədri ilə yəni, hansı bir əlaqə qurmuşsunuzmu, onunla danışmışsınızmı? Bəli, mən bələdiyyə üzvüyəm və bizim düzdür bu iclaslar qanunu normal şəkildə keçirilməsə də mən kəndə getdiyim gün ayın 16-sında bir iclas oldu. Mən orada, ondan əvvəl mən bu məktubu poçtla yollamışdım rəsmi olaraq və orada konstitusiyanın bəndinə əsasən göstərmişdim ki, mən bu büdcəyə çıxış istəyirəm bələdiyyənin büdcəsinə və bələdiyyənin nə qədər büdcəsi var, xahiş edirəm onu mənlə tanış eləyin. Və bu məktubu göndərmişdim. Amma mən bunu da konstitusiya bəndini yazmama baxmayaraq o deyir ki, sən 2019-da bələdiyyədə iştirak eləməmsən, bizim bu məktubu sizə əslində tanış eləməyə heç bir əsasımız yoxdur, amma yenə də biz yoldaşıq deyə eləyək də belə bir şey. Halbuki mən orada qanunun konstitusiyanın bəndlərini yazmışam da. Bu adam bunu görmür, ya da ki, nəzərə almır, ya da unudub ki, orada konstitusiyanın bəndləri vardır. Və mən bunu, bunlar məni şifahi tanış elətsələrdən, mən o sənədi istədim, mənə vermədilər. Və biz bu iclaslarda da bəzi mənasız sözlərdən, yəni statuslarını niyə yazırsan, bunları dayandır, təhdidlər falan və heç bir şəkildə biz o sənədi, mən o sənədi əldə edə bilmədim. Kənd sakinləri ilə də indi hal-hazırda danışmışam və mən özüm də gəldim bu aksiya. Bu aksiya bununla da yekunlaşmayacaq. Bunların davamı olacaq əlbəttə ki. Bu rüşvətxorluq, bu qeyri-qanuni əməllər araşdırılmayana qədər bu davam edəcək. İstər burada olsun, istər kənddə olsun, bu davam edəcək. Biz geri addım atmayacaq. Eyni zamanda mənim şəkillərimin ora yapışdırılması, məni əxlaqsız kimi qələmə vermək, kənd sakinlərinin qarşısında gözdən salmaq, bunların da hamısı cəzası alınmalıdır. Bunlar bitməyənə qədər bu davam edəcək. Mən indi kənd sakinlərlə danışdım, onlar isə başqa bir tələblər var. Onlar deyir ki, başı, ümumiyyətlə biz istəmirik. Biz istəyirik bu adam çıxsın, getsin bu kənddən. Biz bunu istəmirik. Əxlaqsızdır, rüşvətxordur, qeyri-qanuni əməlləri var. Bunu 10 nəfər demir, 30 nəfər demir. Bu qədər insan yalan danışa bilməz ki.